Düz buradan dayıb güllə. Hansı boyun tərəfindən? Arxa tərəfdən dayıb o burada. Şurada da taxta onu yeyibdir. Nasıl? Atı yumuşaqdır mı? Çox yumuşaqdır. Thank you.
Qum buduq quzun budundan böyükdür, elə bil çəkisinə görə. Ha, bu arxası. Çox təyirmiş. 15-16 şoluq quzun budu. 15-16 şoluqdan da böyükdür. Bunlar da... Beləsinə qoysan. Yaxşı. Bu yavuçkala donuzdan fərqli olaraq arıq olur biraz antrikotları. Donuzda daha yavuq olur. Bu çünki təbii halı. Çox hərəkət edir deyə yandırır. Onun meşəyələ nə tapdı onu yeyib. Olur. Çox sağ ol Nurlan.